Sıxlıq isə təkcə məktəblərdə deyil, həm də yollardadır. Bəli, əməlli başlı ictimai nəqliyyatda da hal-hazırda sıxlıq. O sıxlığın sadı vaxtı gəldi, çatdı. Hə, buna deyirlər çıxacın ən şirin vaxtı. Hal-hazırda Heydər Əliyev prospekti, kənar yol mərkəzi istiqamətində avtomobil hərəkətinin sıxlığı müşahidə olmalı. Ziya Bünyadov prospekti, Əbdülvahab Salamzadə küçəsi ilə keçməsindən Əhməd Rəcəbi küçəsi istiqamətində avtomobil hərəkətinin sıxlığı müşahidə olunur. Ziya Bünyadov prospekti, Müzəffər Nərmanov küçəsi və onların keçməsini 20 Yanvar metro stansiyası istiqamətində avtomobillər sıx hərəkət edir. Ali Mustafayev küçəsi, Ziya Bünyadov prospekti istiqamətində Bakı-Sumqayıt şosesi 20 Yanvar metro stansiyası istiqamətində. Baxıram ki, Tiflis prospekti İzmir küçəsi ilə keçməsində 20 Yanvar metro stansiyası istiqamətində avtomobil hərəkətində sıxlığı müşahidə olunur. Köroğlu Rəhimov küçəsi Həsən Əliyev küçəsi ilə keçməsində Heydər Əliyev prospekti istiqamətində avtomobil hərəkətində sıxlığı müşahidə olunmalıdır. Xətai prospekti Heydər Əliyev prospekti istiqamətində Mikayıl Hüseynov prospekti Bayraq meydanı qarşısından Azneft dairəsi istiqamətində avtomobil hərəkətində sıxlığı müşahidə olunmalıdır. 28 May küçəsi Rəşid Beypudov küçəsi Bülbül prospektində də sıx hərəkət müşahidə olunur. Ümumiyyətlə, mən belə başa düşdüm ki, şəhərin mərkəzi küçəsi, ümumiyyətlə, paytaxtımızın hər yerində bu dəqiqə sıxlıq müşahidə olunmalıdır. İndi gəl bu sıxlığın içində Məhəmməd Əlini tapaq. Mələkə ki, onun səsini eşidə biləcəyik. Hansı küçədədir, hardadır? Üzünü də görə biləcəyik. Hal-hazırda biz qoşuluruq Məhəmməd Əliyə, bizim əməkdaşımız şəhərin paytaxtımızın mərkəzi küçələrində və görək ümumiyyətlə vəziyyət necədir. Əslində, mən Məhəmməd Əlinin yerinə olsaydım, bir 10 də kofi götürərdim. Yolda gedən adamlar, ictimai nəqliyyatda əziyyət çəkənlər, əsəbləşənlər deyə kofi verərdim ki, biraz. Salam Məhəmməd Əli, xoş gördük, sabahın xeyir. Sabahın xeyir olsun Məhəmməd Əli. Mən sizə işarə verən belə gələrsiniz. Mən maşınlara baxıram, gedən maşınlara. Deyəsək, dostu muydu o, getdi? Hətta tanıdım. Nömrəsindən tanıdım. Birazdan öz maşını da görəcəksin. Məhəmməd, xoş gördük. Hansı tərəfdəsən, şəhərin hansı istiqamətindəsən, vəziyyət necədir? Sabahınız xeyir, Aynur ağa. Bəli, mən buradayım, paytaxtın Yusif Səfərov və üzü Babək və Heydər Əliyev prospekti istiqamətində nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. Sabahınız xeyir, Aynur ağa. Mən hal-hazırda paytaxtın Yusif Səfərov və üzü Babək və Heydər Əliyev prospekti istiqamətində nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur və intensivlik var burada. Ümumiyyətlə, belə hallar niyə baş verir və hansı saat aralığında bu baş verir? Bunu biz Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin inspektori Rüstəm müəllimlə biz məlumatı alacaq. Buyurun, Rüstəm müəllim. Salam, sabahınız xeyirli olsun. Məsələn, bana bildirmək istəyir ki, göründüyü kimi sıxlıq müşahidə olunur. Bir çox ərazilərə baxış keçirərkən bu sıxlığın daha az olduğu nəzərimizə çatdırıldı. Gördük ki, bu sıxlığa daha azdır. Amma əsas məsələ sürücülər tərəfindən dayanma durma qaydalarının pozulması halları. Ən çox təhsil ocaqlarının qarşısında sürücü valideynlər tərəfindən nəqliyyat vasitələrinin bir anlıq saxlanılması. Bir dəqiqə çıxıram, 30 saniyə çıxıram kimi fikirlərlə nəqliyyatın intensivini daha aşağı salırlar. Mütəmadi biz bu istiqamətdə nəzarət profilaktik tədbirlər keçiririk, məlumat veririk. Gördüyünüz kimi bütün istiqamətlərdə yol patlama inspektorları hərəkət tənzimləyir. Bir qrup yol patlama inspektorları dayanma durma ilə qarşı mübarizə aparır. Amma bu daha da sürücülər tərəfindən bu qayda pozuntuları aradan qalxmalıdır ki, qarşılıqlı münasibət zəminində bu məsələ aradan qalxsın. Başa düşdüm. Burada hər hansı bir məktəb falan yoxdur. Ümumiyyətlə, burada baş verən sıxlıq nə ilə bağlıdır? Ümumiyyətlə, sıxlıqlar ən çox müşahidə olunan ərazilərimiz şəhərin giriş və şəhərin çıxış istiqamətlərində olur. Günün pik saatlarında, səhər saatlarında və axşam işdən evə qayıdan və müəyyən şəhərdən digər istiqamətə üz tutan sürücülər çıxdıqda bu müşahidə olunur. O da saatın pik vaxtları. Bu sıxlıq bildiyimiz kimi şəhərin mərkəzindən doğru gəlib, Yusif Səfərovla hərəkət olur, Heydər Əliyev prospekti, Babək prospekti, üzü digər istiqamət Köroğlu Rəhimova, təhsil nazirinin Qovşaq istiqamətinə bu istiqamətdə hərəkət olur. Bu paylayıcı yoldur. Burada da yol patlama inspektorumuz qarşıda hərəkəti tənzimləyirlər. Köroğlu Rəhimovda piyada keçidinin olması və piyadaların düzgün qaydada piyada keçidindən istifadə etməməsi də sıxlığın birbaşa səbəbidir. Çünki piyadaçı piyada zolağına daxil olur, daxil olan kimi gözləmədən, təhlükəsizlik təmin etmədən
hərəkət etməsi birbaşa nəqliyyatın axının dayanması və süni sıxlığın yaranması səbəb olur. Elə ən əsasda vurğulamaq istədiyimiz, toxunmaq istədiyimiz mövzu budur ki, piyada zolağına daxil olan piyada bir balaca səbirlə təmkin təhlükəsizlik təmin etməlidir. Biraz da toplu halında bundan istifadə etməlidir. Toplu halında istifadə etmək həm nəqliyyat intensivliyinin aşağı düşməməsinə, həm də təhlükəsizliyin təmin olunmasına böyük rol oynayır. Aydındır. Konkret olaraq sizə bir sual ünvanlamaq istəyirəm. Mövcud durumda, bax burada, Yusif Səfərovda sürücülər sıxlıqla rastlaşmamaq üçün burada alternativ yol var mı? Demək olar ki, bütün istiqamətlərdə hərəkət yollarımız açıqdır. Bu istiqamətdə əgər ki, Babək prospektinə getmək istəyirsə, Xətai prospektinə də o istiqamətdə getmək olar, Babək prospekti istiqamətində. Bir çox istiqamətdən altına hərəkət etmək olar. Heydərli prospektinə hərəkət etmək istəyən sürücü artıq məcbur Yusif Səfərovla Heydərli prospektinə daxil olsun. O da bildiyimiz kimi nəqliyyatın axını nə qədər çox olursa, bu da pik saatlarda var. Bu sıxlıqla müşahidə olunur. Bu da ən əsas bizim burada biz tərəfdən hərəkətin tənzimlənməsidir, yol hərəkəti qaydalarının pozulmasının qarşısının alınmasıdır. Ən əsas bizə sürücülər tərəfindən zolaqlar üzrə hərəkətin tənzimlənməsidir. Çünki sürücü hərəkət zolağına daxil olduqda artıq qərar verməlidir. Mən istiqamətimi hansı tərəfə yönəldəcəm? Məsələn, zolağa daxil olan sürücü bu istiqamət daxil olan sürücü sağa getməyisə sağ zolağı seçməlidir. Bəzən sürücü orta zolaqla gəlir və ya sağ zolaqla gəlib sol zolağa dönmə əməliyyatı edir. Bu da süni sıxlığın yaranmasına birbaşa səbəbdir. Çünki bir nəqliyyat vasitəsi bu qədər nəqliyyatın qarşısını aldıqca arxada süni sıxlıq yaradır. Onun üçün də ən əsas zərgələnməyə diqqətli olmaq lazımdır. Hərəkət istiqamətlərini başdan düzgün seçmək lazımdır. Bu birbaşa sıxlığın qarşısının alınması üçün sürücülər tərəfindən həm dövlət yol polisinin köməkliyi göstərməkdə, həm də hər bir kəsin vaxtında mənzil başına çatmasıdır. Sıxlıq hər birimizi narahat edən səbəbdir. Çünki hər birimiz müəyyən bir işin dalınca gedəndə vaxtında çatmaq istəyir. Gecikmək istəmirik. Burada da səbəb və səbəbkar, sürücü və hərəkət ümumiyyətlə piyadalar hər bir hərəkət yol hərəkət qaydanı riayət etsə, onsuz da yol patrulu inspektoru bütün istiqamətdə hərəkət tənzimləyir. Bu açıq və aşkar görsənir. Bir çox əraziyə bircə baxış keçirdi. Bütün istiqamətlərdə tənzimlənirdi. Acı nəqliyyat vasitəsinin qarşısında keçən sürücülər də müşahidə elədi. Bu kimi hallar da sıxlığın yaranma səbəbidir. Yekun olaraq fikrimi bildirmək istəyirəm ki, ən əsas bizi narahat edən səbəblərdən biri piyada keçidlərindən düzgün qayda istifadə olunmaması və sürücülər tərəfindən yol hərəkəti qaydalarının cərgələnməsinə diqqət yetirməmələri birbaşa süni sıxlığın yaranmasına səbəb olur. Çox sağ olun ətraflı məlumat üçün. Sonda bir sualım var. Ümumiyyətlə bu sıxlıqdan danışdıq və bu sıxlıq axşam və səhər saatlarında hansı saat aralığında baş verir? Bunu da deyin, bizim sürücülərimiz ən azı bilsinlər. Bu bir daha vurğulamaq istəyirəm ki, günün pik saatları. Pik saatları deyək ki, nəyi nəzərdə tutulur, bunu da açıqlamasını verib. Səhər, məsəl üçün, 7-8 aralığında, demək olar 9-un yarısına kimi şəhərə axın var. Şimal tərəfdən nəqliyyatın bir çox hissəsi daxil olur Bakı şəhərinə. İşlə bağlı, təhsillə bağlı nəqliyyat axını şəhərə daxil olduqca şəhərin öz nəqliyyatı və qıraqdan gələn nəqliyyat birbaşa bu səhər vaxtlarının sıxlığıdır. Bir də 18:00, 19:00, 20:00 aralığında şəhərdən çıxış istiqamətində sıxlıq müşahidə olunur. Vaxt etibarilə bu müddət ərzində şəhərdə müəyyən sıxlıqlar müşahidə olunur. Sizə təşəkkür edirəm ətraflı məlumat üçün. Bu qədər. Bizim hələlik çatdırmaq istədiklərimiz bunlardır. Buyurun, söz sizdədir. Təşəkkürlər. Təşəkkür edirik, Məhəmməd. Təşəkkür edirik.